Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, dəyərli bizi izləyənlər, hamınızı buradan salamlayırıq. Deməli, bugünkü mövzumuz, belə deyək, quşlara nə veririk mövzumuzdur. Yəni, həftədə bir dəfə və yaxud iki dəfə buğda göyərmişi veririk quşlarımıza. Yəni, buğdanı da necə göyərdirik, onu sizlərə indi izah eləyəcəyik. Buradan kanalımıza abunə olan hər kəsə təşəkkür edirəm. Var olsunlar, bütün bazar videoları olsun və yaxud papuqay videoları olsun, həyətdə çəkdiyimiz toyuqların videosu olsun, inkubatora qoyduğumuz cücələr haqqında çox gözəl bəyanlar aldıq. Bu bəyanlar davam eləsin, belə deyək. Videolarımıza baxan hər kəsdən xahişimiz odur ki, videonu bəyənərək, hələ də kanalımıza abunə deyil, abunə olaraq bizlərə dəstək ola bilərsiniz. Demək, bugün buğda göyərtmişik, quşlarımıza veririk. Yəni, bunu sizlər üçün də izah eləmək istəyirəm mən. Deməli, hal-hazırda nə edirik? Deyək ki, bu buğda normal buğdadır. Deyək ki, bu qabın içərisinə buğdanı qoyub, buğdanı yuyuruq. Deyək ki, normal suda, ılıq suda deyil. Normal krant suyunda buğdanı yuyuruq. Sonra buğdanı, demək ki, bir boş qabımıza tökdük və yaxud bu qədər deyək ki. Sonra suyu bunun üstün örtənə qədər, yəni su tam buğdanın üzərini örtsün. Tam örtəndən sonra bəzi adamlar var, saxlayır 5 saat, 6 saat və yaxud səhər onu suya qoyur. Axşam, deyək ki də 9 saat, 8 saat, 10 saat sonra götürür. Mən bu gün səhər suya qoydum, yəni doldurdum suyu ağzına qədər. Deyək ki, buğdadan bir santim, 2 santim yüksəyə qalxdı. Doldurdum suyu sabah eyni vaxtı, 24 saat sonra bunu süzgəc vasitəsilə, baxın belə bir süzgəcə. Belə bir süzgəci bilmirəm nə qədər dərəcədə göstərə bilirəm bunu sizə. Belə bir süzgəcə qoyuram. Sonradakı suyu süzgəc tam süzür, gedir aşağıya. Sonra da bu qabın içərisinə qoyuram. Bunu mütəmadi olaraq, deyək ki, gündə bir dəfə mi, iki dəfə mi bunu belə qarışdırıram və yaxud belə qarışdırıram. Bu tam dönür tərsinə. İnşallah fikrimi tam izah eləmişəm sizlərə. Bu tam dönür tərsinə, bunun hamısı da hər tərəfdən hava alaraq, yəni göyərməyə meyilli olur. Bunu əgər belə qoysaq qalsın, bu hər tərəfdən hava, sıra azı köçləri bu deşiklərdən çıxar çölə. Ona görə biz bunu gündə bir dəfə, iki dəfə qarışdırıb. Demək, bunu nə qədər olub? Bak, bu tam dolu olubdur da bu qab. Bu qab bizim quşlarımıza həddindən artıq çoxdur. Burada gördüğünüz arxada satılan quşlar var, onlara da veririk. Ona görə çox hazırlamışıq. Deməli, bu qabın yarısından götürək. Tabi yarısından buğda tökmüşdük. Yəni buğda 1-ə 2 artır. 1-ə 2 buğda artır. Bilmirəm necə göstərə bilirəm. Baxın, bu dərəcədə göyərməlidir buğda. Bundan artıq da göyərməli deyil. Yəni çox da uzun olmalıdır. Bundan az da olmalıdır. Ola bilər az olar, amma uzun olmalı deyil. Yəqin ki tam göstərə bilirəm sizlərə. Baxın, bu da bu qaydadadır. Bu qaydadadır. Təzə çırtıbdır. Deməli, suya qoydum. Bir gün qalandan sonra bunu götürürəm. Süzəcə. Deməli, yerləşdirəndən sonra burada müəyyən vaxtlar var. Bəzi insanlar var bunu ev şəraitində. Ev şəraitində əgər eləsə, evdə əlbəttə isti olacaq. Bu daha da tez. Bir günə, bu bir günə, gün yarıma bu hala gələcək. Məndə bu 3 günə gəldi. Mən iş yerində bunu saxlayıram. Çünki orada pastayanın yanımda olur. Hər dəqiqə qarışdıra bilirəm. Ona görə bu 3 günü çəkdi. Bu hala gəlib çıxmağı, baxın bu hala gəlib çıxmağı 3 günü çəkdi. Yəni bu günə gəlmək. Çünki gündüzlər orada istilik olur. Axşamlar deyək ki, istilik olmadığı üçün bu istər istəməz həm biraz susuz da qalır. Gündə də mütəmadi olaraq yarım stəkan su süzüldüm üstünə. Sonra qarışdırırdım ki, tam bu göyərsin. Yəni su hamısını alsın, qarışdırırdım belə. Su hamısını alsın. Artıq olan su da sıra azı süzüldü bunun dibinə, bunu da atırdım gedirdi. Yəni su dibində paslayan heç vaxt olmurdu. Deməli, bunu quşlarımıza həftədə bir dəfə biz verə bilirik. Yəni fürsət olduqca bir dəfə verə bilirik. Salat düzəldəndə də verə bilirik bunu. Salatı həftədə iki dəfə veririk. Yəni hər gün salat verən də var. Yəni bizim dəyərli quş saxlayanlarımız var. Mövsüm, Anar. Bunlar yəni gözümün şahidi olmuşam, ona görə deyirəm. Gözümün şahidi olmadığı
şeyleri çətin danışan insanam mən. Yəni bunlar quşlarına demək olar ki, hər gün verir. İnşallah qarşıdan bir video hazırlanacaq. Bir 2-3 gün ərzində. Deməli Azərbaycanda yəni inanmıram ki, elə bir salat kimsə hazırlasın, quşlarına versin. İnşallah mövsüm o proqramı çıxardıbdır. Yəni quşlara nə veriləcək? Bu yaxın bu 2-3 gün ərzində qismət olsa o videosunu da çəkib sizlərə göstərəcək. Heç olmasa ayda bir dəfə o salatı versəz quşlar da bütün proteinləri quşları qəbul edəcək. Yəni artıq vitaminlərə zədə ehtiyac olmayacaq. İnşallah bu əməliyyatı da anarın yerində, anarın yanı quş fermasında keçirdəcəyi oran planlaşdırmışı. İnşallah izləmədə olun. Yaxın vaxtlarda o salat videosu da olacaq. Papuqay saxlayanlar mütləq o videoya baxmalıdır yəni. Çünki o videoda elədi ki, o mərcimək var, hər bir şey var. Yəni saya bilməyəcəyim şeylər var yəni. Mən hələ o salatdan quşlara verməmişəm. Mövsüm ola bilsin veribdi, amma biz hələ ki verə bilməmişik. Çünki resept mövsümdədir. İnşallah keçirik bu deməli buğdaları quşlarınıza verin. Yəni çox faydalıdır. Bu buğda göyərəndən sonra bir neçə dənə, yəni bir neçə deməyib 5-6 dənə vitamin olur. Yəni mən də eşitdiyim qədər, yəni gördüyüm qədər bəzi videolarda görmüşəm. Neçə ildir özümüz də saxlayırıq. Bizdən qabaq quş saxlayanlar da var. Hamısı buğda göyərmiş. Nə hələ heç kəs narazıçılıq eləmir ki, vay mənim quşumun bu vəziyyət olub, bu vəziyyət olub. Deməli bunu hansı aylarda verməməlisiniz? Hansı aylarda verməlisiniz? Deməli vermədiyiniz ayları deyim. İyun, iyul, avqust, sentyabrın yarısına qədər bunları quşlarınıza tövsiyə olunmur. May ayında yarısına qədər. O üçün isti aylarda bunu quşlara versəz, quşlarınızda qarınların açılmasına səbəb olur. Plusdakı istirahətdə olan quşlara verə bilərsiniz. O quşu elə hesablamalısınız ki, yəni o quşlara hərəsi bir dənə, iki dənə yesin. Yəni artıq yeməsin. Çünki buğda göyərdilmiş bir şeydir. Yəni içərisi hal-hazırda suludur. Sıxırsan suyu çıxır. Ona görə bu quşlarınıza ziyan verə bilər. Yəni həftədə heç olmasa bir dəfə belə çox saxlayan, yəni 500-dən artıq saxlayan mütləq verməlidir. 500-dən az saxlayan da verə bilər. Yəni 500-dən az saxlayan mən baxdığım qədər, mən bildiyim qədər, mənə atılan şəkillərə, videolara görə sadəcə darı olur, bir də duz olur, bir də quş ölsün deyə kömür qoyursunuz. O kömürü mütləq götürün qəfəslərinizdən. Kömürün də xeyirləri vardır, xeyrindən çox ziyanları vardır. Kömürü hər dəfə quşlara vermək olmaz. Yəni evdə bir dənə quş saxlayanlar, yəni atırlar ki, quşumun quruyubdur, qalıb qıraqda, kömür də baxıram ki, yox dərəcəsindədir. Quş parçalayıb kömürü. Kömürü mütləq yığışdırın. Yəni mən bildiyim qədər kömür ziyandır. İnşallah gələcək videolarda da onun da bir mövzusu olacaq, kömür haqqında video çəkiliş eləyəcəyik. Videomuz biraz uzun oldu, sona qədər izləyin. İndi bunu paylayırıq quşlarımızın qabına. Sonra quşlar bunu necə istifadə eləyir, onu göstərəcəm sizə. Mübariz də buradadır. Mənim köməkçiyim, gəl bura, şey yaxına. Mənim köməkçiyim, Allah bütün balaları saxlasın. Mübariz də mənə kömək eləyir. Allah bütün balaları saxlasın, Mübariz də onun arasında. Bir qab quşlarımızın qablarına, bu buğdalarımızı yerlək. Sonra necə istifadə eləyirlər, quşlar yəni bunu necə sevərək yeyirlər, onu sizə izah eləyəcək, yəni göstərəcək daha doğrusu. Keçirik, izləyək. Deməli, baxın, göstərmək istədiyim bu mənzərədir. Quşların hamısı buğda göyərmişinə məşğuldurlar, belə deyək. Baxın, hal-hazırda baxın, hamısı. Bunlar fala quşlardır, bunların vecinə və hələ ki, baxın, burada da çəkmək, burada da erkək quşumuz, burada da erkək quşumuz, burada da sarı çəkdiyimiz, burada da erkək quşumuz, dişisi yuvadadır, burada da çəkdiyimiz, maşallah olsun. Burada da erkek kuşumuz yeğil hal-hazırda. Burada da Japonesimiz ikisi içeridedir. Burada da erkek dişi ikisi de içeridedir. Burada da erkek dişi ikisi de şöyle yeğildir. Maşallah olsun. Yani bütün kuşlarımız demek olar ki yeğildir. Burada gittiğimizde hemşinin burada gittiğimizde bu kadar. Yani bunu göstermek istedik ki yani bunu vermek lazımdı kuşlara. İnşallah sizler de bu videodan faydalanarak quşlarınıza buğda göyərmişi verərsiniz.
Yani özüme bir borç bildim ki çeksin paylaşım sizlerle. Sizler de yani bu bilgiden yani faydalanın inşallah. Bu kadar, sağ olun, video bakarak beğenerek destek olabilirsiniz.